Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Bugünkü mövzumuz coğrafiya yeni nəşir 6-cı sinif dərslikindən olan 24-cü mövzu. Yer səthinin reliefi, qurunun dağları və düzənlikləri mövzusu olacaqdır. Odur ki, gəlin vaxt itirmədən birbaşa keçək dərsləx mövzumuza. Oxuyaq. Dağları dünyanın möcüzələr diyarı adlandırmaq olar. Burada əhali yaşaması, şəhərlərin kətlərinin salınması, yolların çəkilməsində çətinliklər yaranır. Dağlıq ərazilər yer üzərində rütubətin toplandığı, meşələrin yayıldığı, çayların, göllərin, bulaqların yarandığı əsas ərazilərdir. Burada dünyanın ən mühüm turizm və istirahət mərkəzləri yerləşir. Təbiət çoxsaylı abidələr, mənzərələr, səfalı yerlər, təmiz havası olan müalicə yerləri yaratmışdır. Ona görə dağlar insanlar daim yaşamaq və istirahət üçün özünə cəlb edir. Belə. İndi keçidəlaq suallara. 1. Dağlar və düzənliklər hansı əlamətlərinə görə fərqlənir? Bilirik, dağlar hündür olur. Düzənliklər isə hamar və hündürlüyü az olur və dağlarda yaşamaq nisbətən çətindir, düzənliklərdə isə yaşaya e, deməli, yaşayan əhalinin çoxsəzi düzənliklərdə yaşayır. İkinci, dağların hansı əhəmiyyəti vardır? Onlar çay və meşələrin yerləşməsinə necə təsir göstərir? Deməli, dağların əhəmiyyəti bayaq da oxuduq ki, turizm ocaqları var orada, istirahət mərkəzləri var. Deməli, çoxsaylı abidələr var, mənzərələr var, səfalı yerlər var. Eyni zamanda dağların təmiz havası var deyə insanlar oraya istirahətə gedirlər. Yəni bu olur dağların əhəmiyyəti. Və həmin bu dağlar çay meşələrinin yerləşməsinə necə təsir göstərir? Necə təsir göstərir? Belə ki, orada rütubət toplanır deyə meşələr də yayılır, çaylar da çox olur. Bu belə. 3-cü suala baxaq. Nə üçün dünyada yaşayan əhalinin çox hissəsi düzəyliklərdə məskunlaşır? Çünki düzəyliklərdə yaşamaq daha asandır. Dağlar hündür olduğuna görə və dağın başında insanların yaşamaası çətin olduğuna görə sözzüz ki, insanların çox hissəsi, deməli, düzəyliklərdə məskunlaşır. Bu belə. İndi keçid alağ mətnini oxumağa. Yer səthində əmələ gələn bütün alçaq hündürlüklər reliyev Relief deməli fransızca qabarıqlıq deməkdir. Deməli, yer səthində bütün alçaqlıqlar, hündürlüklər, yəni dağlar, düzəniklər hər şey bir yerdən adlanır relief adlanır. Bunu başqa sözlədə demək olar. Relief yer səthində olan nahamarlıqların cəmidir. Nahamarlıq deyəndə yəni hamar olmayan hər şey, həm hündür yerlər, həm alçaq yerlər qarışıq olaraq hamısı bir yerdə relief adlanır. Bu belə. Relief formaları qabarıq, nisbətən hündür, yəni təpələr, sıra dağlar və eyni zamanda batıq, alçaq, buna da çökəkliklər, çay dərələri aid ola bilər. Deməli, həm hündür yerlər, həm də hündür olmayan yerlərdə relief adlanır. Yerdə ən böyük müsbət relief formaları materiklər, ən böyük mənfi relief formaları okyan çökəklikləridir. Materiklərdə relief dağlar və düzənliklərə ayrılır. Deməli, Bu gün nə öyrənirik? Reliefan anlayışına tanış oluruq və eyni zamanda bu iki anlayışı da yadımızda saxlayırıq. Yəni özləri mavi e, hərflərlə verdikləri üçün altını xətcəkmə ehtiyacı duymuram. Yerdə Ən böyük və ən e, kiçik, deməli ən böyük müsbət və ən böyük mənfi relyef formaları var. Bunlar hansılardır? Müsbət deyəndə materikləri, mənfi deyəndə isə okean çökəkliklərini nəzərdə tuturuq. Və eyni zamanda materiklərin özündə də relyef formaları var. Bunlar da dağlara və düzənliklərə ayrılır. İndi ayrı-ayrılıqda biz dağları və düzənlikləri öyrənməyə başlayacağıq. Gəlin keçid alaq deməli dağ və düzənlikləri öyrənməyə. Baxırıq bura dağdır, bura da düzənlikdir. Yer səthində ətəyi və zirvəsi arasındakı hündürlük fərqi 200 metrdən çox olan, zirvəsi, yamaçları və ətəyi aydın nəzərə çarpan, kəskin parçalanmış relyef formasına dağ deyilir. Ərazidə ətəyi və zirvəsi arasındakı hündürlük fərqi 200 metrdən az olan relyef forması təpə adlanır. Deməli baxırıq ə nə oldu? Bu gün nə öyrənərik? E, hündürlüyü 200 metrdən çox olan relyef formasına nə deyilir? Dağ deyilir. Və eyni zamanda dağda hansı e, nələr var? Dağda zirvə var, yamaç var, ətək var. Bu olur dağın elementləri. Və eyni zamanda hündürlüyü e, deməli 200 metrdən az olan relyef forması isə təpə adlanır. Bu da oldu təpə. Dağ və təpə anlayışlarını öyrəndik. İndi dağların elementlərini gəlin öyrənək. Dağların ən yüksək nöqtəsi onun zirvəsidir. Baxırıq, ən yüksək nöqtə zirvədir. Zirvə şişuculu olduqda ona pik deyil. Yəni şişuculu olanda, dik olanda bir sözlə həmin bu zirvəyə pik deyirlər. Pik buzlaqların fəaliyyətinin nəticəsində yaranır. Dağların ən yüksək nöqtələrini birləşdirən şərti xətt suayrıcı və ya yal adlanır. Deməli, 2 dənə dağdı deyəlim ki, onların ən yüksək zirvələrini birləşdirən bir dənə xətt çəksək, ona nə deyirlər? Sualıcı və yaxud da yal deyirlər. Sualıcı dağın üzərinə düşən yağıntını müxtəlif istiqamətlərə ayırır. Dağların zirvələrini birləşdirən xətt boyu keçid üçün əlverişli olan alçaq yerlər aşırımdır. Yəni 2 dənə dağ olsa yan-yana, aradan keçə biliriksə əgər həmin iki dağın arasından, o kəsdiyimiz yerə aşırım deyirik. Va aşırım dağların bir yamacından digərinə keçməyə də imkan verir. Onlarda nəqliyyət yolları, boru kəmərləri keçir. Bəzən tunellər də istifadə olunur. Azərbaycanın Baş Qafqaz sıra dağlarında Salavat aşırımı var, 2915 metr və Zəngəzur silsiləsində isə Biçənək aşırımı var, 2346 metr. Çox yaxşı olar ki, Salavat aşırımının da Biçən yaşırımında hündürlüklərini indidən yaddımıza saxlamağa çalışaq və yamaç ilə düzəniy arasındakı maili sahələr ətəkdir, zirvə ilə tək arasında qalan ərazilər isə yamaç adlanır. Gəlin baxaq. Dedik ki, ən yüksək e, nöqtə zirvədir. Anaşa hissə atəkdir, zirvəyə nətənin arası isə gördüyümüz kimi yamacdır. Eyni zamanda zirvə şiş üzlü olanda buna nə deyirlər? Pik deyirlər. Və biz bu gün sualıcanlaışını öyrəndik. Azərbaycan da 2 e, dənə deməli aşırım adları çəkdik. E, Hasıllar oldu Salavat aşırımı və Biçənə aşırımı. Gəlin e, çox yaxşı olar ki, onları xəritə üzərində göstərək öyrənək. Deməli, burada sizin üçün işarəliyirəm. Baxaq. Burda deməli mümkün qədər gəlin yaxınlaşdıraq, biraz görünsün deyə. Deməli belə. Aha, indi deməli biz bunları işarələyə bilərik. Burda Salavat aşırımı və burada da Biçənək aşırımı. İkisinin də yerini müttəqaadımızda saxlayırıq. Böyük Qafqazda Salavat aşırımı, Kiçik Qafqazda, yəni Ağçivan ərazisində isə Deməli, Zəngəzur dağlarında biçənək aşırımı var. Bunları da yadımızda saxlayırıq, yerlərini də öyrənirik. Bu belə. İndi isə davam eləyək mövzumuza. Bu deməli öyrəndiyik dağın elementlərini. İndi isə gəlin dağların müxtəlif pindüriklərinə, yüksəkliklərinə görə olan növlərini də öyrənək. Deməli, dağ müxtəlif yüksəkliyinə görə alçaq, orta və yüksək dağlara ayrılır. Necə fərqləndirək bunları? Alçaq dağlar 1000 metrə qədər e, mübtəq yüksəklikliyə malik olur. 1000 metrdən 2000 metrə qədər mübtəq hündürlüyü olan dağlar isə orta hündürlüklü dağlardır. Mübtəq yüksəkliyi 2000 metrdən çox olan dağlar isə yüksək dağlardır. Əslində çox asan anlaşdı. 1000-ə qədər alçaq, 1000-2000 arası orta, 2000-dən də yuxarı yüksək dağlar. Baxırıq burada da onları şəkil üzərinə çəkib göstəriblər dağların hündürlüyünə görə bölgüsü. Və fəaliyyət bölümündə bizdən nə istəyir? Fiziki xəritədən istifadə edərək hündürüyünə görə dağlara misallar göstərin. Biz hündürüyünə görə, deməli, mövzumuzun sonundakı tapşırıqda dağlara nümunələr göstərəcəyik, eyni zamanda xəritədə də bunların yerlərini göstərir və hündürlüklərini də qeyd edəcəyik. Ona görə hələ ki bunu saxlayırıq və davam edək. Yer üzərində olan dağlar daxili hərəkətlərin nəticəsində yaranır. Şəkili də göstəriblər dağ şəkli e, bizə lazım olan nədir? Əsas bu altındakı sözdür. Yəni mən yenə də demişəm ki, şəkillərin hamısının ətrafındakı sözlərə baxırıq və şəkillər üzərindəki işləri də e, bizim üçün çox vacibdir. Deməli, dağlar necə yaranır? Yerinin daxili hərəkətlərin nəticəsində yaranır. Bu belə. Və dağlar əsasən bir-birinin ardınca düzlərək sıra dağlar əmələ gətirir. Ə, yəni bu nə deməkdir? Bir-birinə yaxın yerləşən dağ sistemləridir, uzanırlar, gedirlər. Bunlara da sıra dağlar deyilir. Və yerin quru sahələrində Antkordilier və Alp Himalay ən uzun və hündür dağlıq quşaqlardır. Ə, deməli, iki dənə hündür dağlıq quşaq oldu, hansılar oldu? Antkordilierlən Alp Himalay. Gəlin onları da xəritə üzərində göstərək. Deməli, haradadır? Bura Antkordilier sistemidir. Baxırıq bu tünd qəhvəyi olan yerlər düz aşağıya kimi, yəni Amerikanın gerbi. Və Alp-Himalay quşağı da buradan başlayıb bu əraziyə kimi, sakit okeana kimi uzanıb gedir. Bu da oldu Alp-Himalay quşağı. Və davam eləyək. Burada bir dənə maraqlı bir şey var. Gəlin onu da oxuyaq sanc deməli sanskrit dilində Himalay qarlar məskəni deməkdir. Chomolungma Tibet dilindən Yer Allahı kimi tərcümə olunur. İngilislər onu Everest adlandırırlar. Himalay dağlarında 500 zirvə Alp dağlarının ən yüksək zirvəsi olan Mont Blanc zirvəsindən Mont Blanc 4807 metr yüksəkdir. Burada On zirvənin hündürlüyü 8000 metrdən yuxarıdır. Gəlin biz Chomolun qumanı da eyni zamanda Mont Blanc-ı da göstərək. Deməli Chomolukma hardadır? Bilirik ki, Himalay dağlarının ən yüksək yeridir, 8848 metri və ona inglislər, yəni avropalılar nə deyirdi? Everest deyirdi. Və Alp dağları var burada, İtaliyanın şimalında. Onun da ən hündür yeri deməli Mont Blanc-dır, 4807 metr. Hündürlüklərini də mütləq şəkildə yadınızda saxlayırıq. Bu da belə İndi biz dağlar haqqında ümumi məlumatları öyrəndiyimizə görə, düzənliklərə keçid ala bilərik və dərsin sonunda bir daha ümumiləşdirəcəyik, yəqin ki, hər kəsə aydın olar. Düzənliklər. Dağlar uzun geoloji dövrlər ərzində uçulub dağılır, nisbətən hamar sahələrə çevrilir. Qurun geniş əraziyə hat etən və nisbətən hamar, nisbi hündürlüklər fərqi 200 metrə qədər olan sahələri düzənlik adlanır. Yəni 200-i keçəndə biz dağlar və təpələr deyirdik, 200-ə qədər də olanda düzənlik adlanır. Düzənliklər hündürlüyünə, mənbəyinə və səthinin formasına görə qruplara ayrılır. Gələ görə hündürlüyünə görə hansı qruplara ayrılır, mənbəyinə görə və səthinin formasına görə hansı qruplara ayrılır. Baxırıq düzən ərazilərə, dümdüz hamar yerlərdir. Və düzənliklərin hündürlüyünə görə səqiyəsi. Baxaq. 200 metrə qədər, 500 metrə qədər və 500 metrdən çox. Bunlara görə nə deyirlər? Şəkil üzərində veriblər. Ancaq gəlin biz bunu oxuyaq. Düzenliklərdə yüksəklik fərqi az olsa da, onlar özünə məxsus relief formasına malikdir. Dünyo okeanı səviyyəsindən aşağı olan düzənliklərə çökəklik deyilir. Deməli, onlar xəritədə tünd yaşıl rənglə təsvir olunur. Okyan səviyyəsindən 200 metrə qədər hündürliyə malik olan düzənliklər isə ovalıq deyilir. Baxırıq, 200 metrə qədər çəkib və nə yazıb ovalıq. 200-ə qədər ovalıq. Daha sonra ovalıqlar fiziki xəritələrdə yaşıl rənglə göstərilir. Hündürlüyü 200 metrdən 500 metrə qədər olan düzənliklər isə yüksəhlik, yüksək düzənlik və yüksəhlik adlanır. Baxaq, 200-500 arası bura kimi nə adlanır? Yüksəhlik adlanır və davam eləyək. Məsələn, Orta Rusiya, Lavrentiy, Valday və Sarı yüksəkliklər aiddir. Deməli Orta Rusiya ilə Valday Rusiya ərazisindədir, yəni Avrasiyada. Lavrentiy platosu yüksəklikliyi isə Şimali Amerikanın şəkk sahillərindədir. Bunları da yeni bilək və müddək hündürlüyü 500 metrdən çox olan düzəniyə isə nə deyilir? Yayla deyilir. Baxaq, 500ü keçdi, 500 500-dən çox olan əraziyə kimi bu nə ad deyilə? Yayla adlanır. Bunların hamısı da yaşıl rənglə göstərilir. Və dünyada ən böyük müxtlək yüksəklikliyə malik olan düzənlik harada? Tibet yayilasıdır və 7000 metrdən yuxarı qalxır. Yer üzərində Braziliya, Meksika, İran, Orta Sibir, Dekan yaylaları da vardır. Gəlin bu yaylaların adlarını da xəritədə göstərək. Deməli hansılar var? Tibet, Braziliya, Meksika, İran, Orta Sibir, Dekan yaylaları. Baxırıq. Burada Tibet yaylası. Aşağıda Hindistan yarəsində Dekan yayilasıdır. Daha sonra burada Braziliya ailəsi var və adı çəkilən başqa yayla, deməli İran yaylası idi. Səf eləmirəmsə orada adı olan. Daha sonra baxaq. Deməli nə var idi? Braziliyanı göstərdik, İranı göstərdik, deməli Kanı göstərdik. Qaldı Orta Sibir və Meksika ailələri. Gəlin yani onları da göstərək. Meksikada Meksika yaylası bu ərazidədir və bir də var Orta Sibir yayləsi. O da bu ərazidə yerləşir. Odur ki, bunların da yerlərini mütləq öyrənirik. Bu da oldu deməli nə? Yaylalar. Və baxaq Azərbaycan ərazisindəki hündür dağlara və yaylalara. Azərbaycan ərazisinin 40%-ni düzənliklər təşkil edir. Onlara Kür ara, Samurdəvətçi, Lənkəran ovalıqları aiddir. Bu ovalıqların çoxsı isə okean səviəsindən aşağıda yerləşir. Gəlin Azərbaycandakı ovalıklara da baxaq. Haralardır? Samur dəvətçə ovalığı, bu yaşıl ərazidir. Sonra Kür ara ovalığı, gördüyümüz bu böyük yaşıl ərazidir və eyni zamanda aşağı gedən bu yaşıl isə Lənkəran ovalığı adlanır. Budu oldu Azərbaycanın düzənlikləri və hamısı da Xəzər dənizindən səviyyəsi aşağıdır. Bunu da yadımızda saxlayaq. Keçid alaq suallara, gəlin baxaq. 1. Dağlar və düzənliklər nədir? Onların fərqli xüsusiyyətləri hansılardır? Deməli, dağların hündürlüyü çox olur, düzənliklər isə 200 metrə qədər olan ərazilərdir və fərqli xüsiyyətlər hansılardır? Hansı ki, dağları hündürdür deyə və şərait təlvi-i-siz deyə yaşayış mümkün deyil. Yəni mümkün deyil deməyə, amma yaşayış səviyyəsi azdır. Ancaq düzənliklərdə isə yaşayan əhali çoxdur. 2-ci. Dağlar uzun dövrlər ərzində necə dəyişir? Deməli, dağlar Ümiyyətlə necə yaranırdı? Gəlin ondan başlayaq. Yerinin daxilində gedən proseslərin nəticəsində dağlar yaranırdı və uzun dövrlər ərzində necə dəyişir? Əgər yerin daxilində proseslər davam edirsə, dağın hündürlüyü artır. Yox, əgər artıq davam etmirsə, dağın hündürlüyü getdikcə azalır, artıq yavaş-yavaş səth hamarlanır. İllər ötdükcə də getdikcə onun hündürlüyü azalır deyə düzənləyə çevrilir. 3-cü Dağlar hansı təbii proseslərin nəticəsində yaranır? Baqda dediyimiz kimi yerin daxilində baş verən proseslərin nəticəsində yaranır. Buna endogen proseslər deyillər. 4-cü. Düzenliklər hündürünə görə hansı qruplara ayrılır? Deyək 3 qrupa ayrılır. Ovalıq, yüksəklik, yayla. Gəlin hündürlüklərini də deyək. 200 metrə qədər ovalıq, 200-500 arası yüksəklik, 500-dən yuxarı da nə olur? Yayla olur. Növbəti suallara baxaq. 1-ci. Xəritə əsasında aşağıdakı dağların müxtəlif hündürlüyinə görə hansı qrupa aid olduğunu müəyyən edin. Ural, Qafqaz, Pamir, Ant və Skandinaviya dağları. Gəlin belə eləyək. Əvvəlcə bu dağların yerlərini xəritədə göstərək, daha sonra isə baxın 2-yə baxaq. Adları çəkilən dağ və düzənliklər xəritədə tapın, onları qruplara ayırın və adlarını yazın. Biz bayaqdan mətni içində olan bütün dağ düzənlərinin adlarını göstərmişik xəritədə. İndi isə keçək burdakıları da göstərək və e, hündürlüyinə görə də buları düzərik. Deməli, Ural, Qafqaz, Pamir, Ant və Skandnaviya. Baxaq. Ural dağları, gördüyünüz burdakı qəhvəyi uzun rəngli. Baxaq bu, bu Ural dağları. Sonra orada var Ant dağları, Cənubi Amerikanın Qərbi, Qafqaz bilirsiniz Azərbaycanın şimalı, Daha sonra orada var idi, deməli. Uralı göstərdik, Qafqazı göstərdik, Andı göstərdik və Pamirnə Skandinaviya qaldı. Gəlin onları da göstərək. Bura Skandinaviya yarəsidir. Və bura da Pamir yarəsidir. Bu oldu dağların yerləri. İndi gəlin həmən dağları hündürlüyinə görə düzəyək və ayırd eləyək. Bunlar alçaq, orta yoxsa yüksək dağdımı? Bunları mən burada yazıram. Çox yaxşı olar ki, hündürlüklərini hamımız öyrənəyək, yazaq. Ural. Hündürlüyü 1875 metrdir. 75 metr. Deməli, dağlar hündürünə görə neçə yerə bölünürdü? 3 yerə bölünürdü. 1000 metrə kimi olanlar alçaq idi, 1000-2000 arası orta və 2000-dən yüksək isə yüksək dağlar idi. Ural 1000 deməli ə 1000 metr biraz keçir, 2000-lə kimidir. Ona görə buna biz gə, həm də gəldim dağlar deyirik. Bunu saxlayaq və keçid alaq ə, orta yüksəklikliyə məilik olan bir daha. O da Skandinaviya dağlarıdır. Yazıram bura Skandinaviya. Və hündürlüyü nə qədərdi? 2469 metr. Bu nisbətən artıq oldu və gəldik növbəti dağlara. Hansı ki, biraz bunlardan yüksək olan dağlar. Qafqaz dağları. Q yazıram. 5642 metr. 5642 metr. Daha sonra var Pamir dağları, bura yazıram P, hansı ki 7649 metrdir, 7649 metr. Və növbəti dağ hansı idi? Orda Alt dağları, ancaq da yazıram A hərfi kimi və 6960 metrdir. Bu da oldu yüksək dağlar. Deməli, Qafqaz Ant və Pamir hündür oldu. Skandinavi nisbətən orta yüksərlikli dağ oldu. Ural da daha qədim olduğuna görə 1875 metr, o da nisbətən alçaq dağlara aid edilmiş oldu. Biz bunların yerini də göstərdik, hündürlüklərini də dedik və həmin hündürlüklərinə görə dağları da qruplaşdırmış olduq. Ümidvaram ki, hər kəsə aydındır. Odur ki, ekranı təmizləyirəm və növbəti tapşırıqlarla davam edə bilərik. Baxaq görək nə qaldı. Aha, 2-də dedik 3. Hündürlük qalas əsasında dağların müttək hündürlüyünü müəyyən edin. E, biz elə müttək hündürlüyünü də yazdıq və 4-cü. Dağlar və düzənliklər məlimsənilməsində olan fərqlər haqqında mətn hazırlayın. Yəni bir sözlə dağ və düzənliklərdə insanlar e, necə yaşayır? Dağlarda şərait necədir? Düzənlikdə necədir? Bu formada çox asan bir mətn hazırlamaq olar asanlıqla. Bunu siniflərinizə buraxıram və 5-ci. Dağlar və düzənliklər haqqında təqdimat hazırlayın. Eyni şeyin elə bir həm mətnini, həm də təqdimatını çox asanlıqla hazırlaya bilərsiniz. Odur ki, dərsimiz bu qədər. Gəlin ümümləşdirmə aparaq və dərsimizi yekunlaşdıraq. Bu gün nə öyrənirik? Relyef, dağ və düzənliklər. Relyef nədir? Dedik ki, yer səthində olan nahamarlıqların cəmi. Nahamarlıq deyəndə həm alçaq, həm də yüksək yerlər nəzərdə tutuldu. Dağlar və düzənliklər. Daha sonra dedik ki, Yerdə ən yüksə, ə, ən böyük, müsbət və ən böyük mənfi relyef formaları var. Müsbət deyəndə biz materikləri, mənfi deyəndə isə, deməli okyan çökəklərini misal göstərdik və materiklərin özündə də relyef forması dedik 2 yerə bölünür: dağlar və düzənliklər. Dedik dağ nədir? 200 metrdən hündürlüyü çox olsun, zirvəsi, yamacı və ətəyi olsun. Və bundan da nisbətən aşağı hündürliyə mailik olan dağlara da nə deyirik? Təpə deyirik. Və dağın elementləri hansılar oldu? Zirvəsi, yamacı, ətəyi oldu. Dedik ki, ən yüksək hissədə bəyanan nöqtə zirvədir. Ən aşağıda ətəkdir. Zirvəyə və ətəyə arasında yamacdır və zirvə ağa şiş üzü olan da buna nə deyirlər? Pik deyirlər. Və dedik dağlar sıra-sıra düzləndə buna sıra dağlar deyirlər və eyni zamanda iki dənə dağın arasında keçən yer varsa, keçməyə yer varsa bu aşırımdır və ikisini birləşdirən xətt isə sualıcı və yaxud da adlanır. Bu da belə. Və daha sonra deyirik ki, dağlar hündürüyünə görə üç yerə bölünür: alçaq, orta, yüksək. Yenə də təkrarlayım. 1000 metrə qədər alçaqdır, 1000-2000 arası ortadır və 2000-yuxarıdakı yüksək dağlardır və bundan başqa biz dağlarla yekunlaşdıq və dedik ki, dağlar yaradan əsas səbəb nədir? Yerin daxilində baş verən proseslərdir. Dağlarla yekunlaşdıqdan sonra keçdik düzənliklərə və düzənliklər haqqında dedik ki, 200 metrə qədər olan sahələr düzənlikdir və düzənliklər dedik müəyyən əlamətlərinə görə qruplara ayrılır. Hansı ki, hündürüyünə görə 200 metrə qədər, 500-200-500 arası və 500-dən bir az çox olan düzənliklər var. Hansı ki, onlar hansılardır? Ovallıq yüksəklik və yaylaqdır. Bu da oldu düzənliklər haqqında anlayış və bəzi dağların düzənliklərinin, yəni adı çəkilən bütün dağ düzənliklərinin yerlərini xəritədə göstərdik. Məsləhətim odur ki, dağların düzənliklərinin yerlərini xəritədə öyrənəsiniz və ə, deməli, tapşırıqları da həll edəsiniz. Dərsimiz bu qədər. Ümidvaram ki, hər kəsə dərsimiz aydın oldu. Odur ki, yekunlaşdıraq və növbəti dərslərdə təkrarən görüşərik. Görüşmək ümidi ilə. Sağ olun, özünüzə yaxşı baxın. Hələlik.